Badamla. Adı ve dadıyla. Tabii mineral sıfır suyu. Kısa müddət ərzində 250'ye yaxın vətəndaş işlə təmin edilib, 1550 nəfər özünə məşğulluq proqramlarına cəlb olunub. Bununla yanaşı 150 hərbçi Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Sosial Rehabilitasiya Mərkəzlərində müalicə alıb, 200'dən artıq müharibə iştirakçısına rehabilitasiya vasitələri verilib, 8 hərbçi isə protezlərlə təmin edilib. Nazir müavini 2. Qarabağ müharibəsi şəhidlərinin, ailələrinin və müharibə iştirakçılarının avtomobil və mənzil təminatına da danışıb. Anar Kərimov deyib ki, son 2 il ərzində sosial ödənişlərdə nəzərə çarpacaq dərəcədə artım olub. Pensiya təqaüd və müavinətlərlə bağlı islahatlar bu ildə davam edəcək. Yaşa görə pensiyanın orta aylıq məbləğinin 370 manata, əmək pensiyalarının orta aylıq məbləğinin isə 340 manata çatması gözlənilir. Qeyd edək ki, son 2 il ərzində sırf sosial ödənişlərin həcmində 1 milyard manat artım olub. Hörmətli izləyicilər, sizdən xahişim videonu izlərkən bəyənib fikirlərinizi yazın. Öncədən təşəkkürümüzü bildiririk. Xəbər verdiyimiz kimi, dekabrın 14-dən yanvarın 18-nə kimi sərt karantin rejimi tətbiq edildiyinə görə işsizlərə 190 manat bir dəfəlik müavinət verildi. Sərt karantin rejiminin yanvarın sonuna kimi uzadılması ilə bağlı iddialar var. Sərt karantin rejimi uzadılarsa, yanvar ayında da 190 manat bir dəfəlik müavinət verilə bilər. Bununla bağlı danışan Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimaiyyətlə Əlaqələr və Kommunikasiya Şöbəsinin müdiri Fazil Talıbov bildirib ki, bu barədə hələlik rəsmi heç bir məlumat yoxdur. Bilirsiniz ki, karantin rejimi ilə bağlı qərarlara operativ qərargah verir. Hələlik yanvarın 18-nə kimi sərt karantin rejimi davam edir. Yanvar ayında 190 manat bir dəfəlik müavinət verilməsi ilə bağlı heç bir rəsmi məlumat yoxdur. Bizim zəfər paradında gördüyümüz əskərlərlə yanaşı görmədiklərimiz də var. Müəyyən qədər Türkiyə hərbçisi Azərbaycandadır. Lakin hər şeyi göstərərək bir neçə erməni siyasətçisinə acıq verməklə qələbə atmosferinə girmək siyasi uyğunsuzluqdur. Türkiyə ilə Azərbaycan arasında məsləhətləşmələr hər an davam edir. Redaktor az xəbər verir ki, bu sözləri jurnalist Sevil Nuriyeva açıqlamasında deyib. O bildirib ki, Türkiyənin prosesə daxil olması Rusiyanın maraqları ilə qardaş ölkənin maraqlarının yan-yana gəlməsi tarixi nöqtəyi nəzərdən uğurlu addımdır. Sosial mediada panik halında olanlar hər hadisəyə qaranlıq tərəfdən baxmağa vadar edənlər var. Sanki həmin torpaqları Rus ordusu işğal edibmiş kimi davranmaq çox yanlış addımdır. Hazırda ölkənin gəldiyi nöqtə bir il öncə sadəcə bir xəyal ola bilərdi. Erməni əsirliyindən azad olunan Azərbaycan ordusunun hərbçisi Amin Musayev Telegraf.com-un suallarını cavablandırıb. Amin əvvəlcə əsir düşməyindən danış. Hadisələr necə cərəyan etdi? Noyabrın 8-də son döyüşüm oldu. Həmin gün yaralandım. 5-10 dəqiqə sonra huşumu itirdim. Ayılanda axşam idi. Döyüş yoldaşlarım şəhid olduğumu düşünüb getmişdilər. 2-3 gün orada yaralı vəziyyətdə qaldım. Əsir düşdüyüm gün həddindən artıq şiddətli ağrılarım vardı. Əsir götürən erməniləri görmüşdüm, onlar da məni gördülər. Silahla onlara atəş açmaq istədim. Amma havanın nəmişliyindəndi, ya nədəndi bilmirəm, atəş açılmadı. Arxamdan 2 nəfər tutub məni sürüdü. Ayağımın yara olduğunu göstərsəm də təpədən aşağı sürməyə başladılar. Mənə təhqir edirdilər, cavab verəndə yenə təhqir edirdilər. Bu dəfə cavab verəndə silahın qundağı ilə alnımdan vurdular. Orada soruşdular ki, sən Azərbaycanlısan. Rəngim qara olduğu üçün başqa millətdən olduğumu düşünürdülər. Onlara adımın Amil olduğunu demişdim ki, haqqımda məlumatı dəqiq bilməsinlər. Təcili yardım maşınına mindirəndə də mənə çox əziyyət verdilər. Noyabrın 14-də aylanda gördüm ki, xəstəxanadayım. Mənə işgəncə və əziyyətlər verirdilər. Hansı ərazidə əsir düşdünüz? Xankəndi istiqamətində gedən döyüşlərdə sənə hansı işgəncələr verirdilər? 33 gün əsirlikdə qaldım. İşgəncələr haqqında danışdıqca həm özüm pis oluram, həm də istəmirəm kimsə bu danışığıma qulaq asıb pis olsun. Çox ağır günlər yaşadım. Azərbaycanlılar haqqında nə deyirdilər? Siz onların dilini başa düşə bilirdiniz. Xeyr, rus dilində çox az bilirəm. Onlar xəstəxanada videomu çəkməklə də özlərini dünyaya humanist biri kimi tanıtmağa çalışırdılar.
özlərini güya əsirlərə qarşı düzgün davranan millət kimi göstərmək istəyirdilər. Lakin onu da bacara bilmədilər. Sizi harada saxlayırdılar? İrəvanda xəstəxana kimi bir mühitdə saxlayırdılar. Həkimlərin sizə münasibəti necə idi? Təkcə həkimlərin davranışları yaxşı idi. Yalan danışa bilmirəm. Həkimlərdən başqa heç kim normal davranmırdı. Qida nə verirdilər? Düyü, yağ, qarışıq yeməklər. Elə xörəklər gətirirdilər ki, yemək mümkün deyildi. Beynəlxalq Qırmızı Xaç Komitəsi sizinlə maraqlanırdı. Bir neçə dəfə nümayəndələri gəldi. Mən onlardan iki dəfə Azərbaycana qayıtmağım barəsində soruşdum. Cavabında dəqiq məlumat olmadığını dedilər. Bu qısa müddətdə məni Azərbaycana qaytardığı üçün Prezident İlham Əliyevə təşəkkür edirəm. Onun sayəsində bugün evimdəyəm. Hazırda müalicəniz davam edir. Ermənistanda ayağımı əməliyyat etmişdilər, amma əməliyyat yanlış aparılmışdı. Yenidən burada əməliyyat olundum. Dırnağımdan saçıma qədər müayinə edildim. Qan köçürüldü, bütün müalicələr aparıldı. Hazırda bircə ayağımın bükülməsində problem var. Yaxın zamanda fizioterapiyaya başlayacağım. Dünən ananızın prezidentə müraciət videosu yayılmışdı. Cəmiyyətdə bir mənalı qarşılanmadı. Bir jurnalist gəlmişdi, anamı qorxudu ki, ayağımdan su kimi maya axır. Anama dedi ki, bu ayaq kəsiləcək, üzərinə düşün, yeriyə bilməyəcək. Anamın da sağlamlığında narahatlığı var, üstəlik uzun zamandır stres keçirib. O da bununla bağlı müsahibə verdi. Jurnalist reportajında yalan məlumat verdi ki, evdə hamam yoxdur, baxımsızlıqdır. Bunların hamısı yalandır. Səhiyyə işçilərimiz mənə gündəlik baş çəkirlər. Mütəmadi şəkildə yoxlanışlar edib ayaq sarğımı dəyişirlər. Jurnalist yalandan demişdi ki, onu Zaur Kəmalın proqramından göndəriblər. Hazırda başqa probleminiz var. Xeyr, müalicə davam edir. Sağ olsun, iki klinika fizioterapiya xərclərimi qarşılayacağını bildirib. Dövlətimiz bugün hər dəstəyi göstərir. Əsas odur ki, vətənimdəyim. Qarabağımız azaddır. Bu da Ali Baş Komandanın sayəsindədir. Sıravi vətəndaşından orduya qədər hər kəs prezidentin ətrafında dəmir yumruq kimi birləşməlidir. Ermənistan Xarici İşlər Naziri Ara Ayvazyanın Azərbaycanın Qarabağ bölgəsinə qanunsuz səfəri və burada qondarma qurumun nümayəndələri ilə görüşlər keçirməsi və sənədlər imzalaması 10 noyabr tarixli üç tərəfli bəyanata ziddir və hərbi əməliyyatların dayandırılmasından sonra bölgədə sülh təhlükəsizliyi və əməkdaşlığın yaradılması çərçivəsinə tamamilə uyğun gəlmir. Yeni Avaz.com xəbər verir ki, bunu Azərbaycan Respublikası Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva Ermənistan Xarici İşlər Nazirinin Qarabağa səfərinə münasibət bildirərkən deyib. Xatırladırıq ki, məhz Ermənistan Baş Naziri 10 noyabr tarixli bəyanata imza atıb və bu xüsusda hökumət üzərinə öhdəliklər götürüb. Bu öhdəliklərin rəsmi Yerevan tərəfindən pozulması təxribatlı və daxili auditoriyaya hesablanmış, bu kimi əməllər bölgədə vəziyyətin normallaşmasına xidmət etmir. Ermənistan rəsmiləri əsassız xülyalardan çıxış etməməli, bölgədə yaranmış yeni reallığı qəbul etməlidir. 10 noyabr tarixli birgə bəyanatın icrasının təmin olunması və bölgədə yaranmış yeni təhlükəsizliyi formatı eləcə də əməkdaşlıq imkanlarından çıxış edərək addımların atılması sülh və təhlükəsizlik şəraitində birgə yaşayışa töhfə verə bilər. Bunun əksi isə gərginliyi alovlandırmaq cəhdindən başqa bir şey deyildi, Xarici İşlər Nazirliyi rəsmisi bəyan edib.